Sabuns rayon polis idarəsi əməkdaşları tərəfindən keçirilən tədbirlərlə Qalaxan qəsəbəsində yerləşən Zəfər Qalası restoranında sanitar gigiyena və karantin rejim qaydalarının pozulması ilə müşahidə olunan toy mərasiminin keçirilməsi müəyyən edilib. Tədbir zamanı obyektin sahibi Ziya Nuriyevin dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq insanların kütləvi iştirakı ilə müşahidə edilən toy mərasimini təşkil etdiyi aşkarlandı. Polis əməkdaşları tərəfindən mərasimin təşkilatçıları və iştirakçıları xidmət personalı dairəsində qanunvericiliyə uyğun müvafiq tədbirlər görülüb. Toy zamanı restoranda olan 40 nəfər barəsində inzibati protokol tərtib edilib. Ümumilikdə toyun keçirilməsində iştirak edən şəxslər 8000 manat məbləğində cəlbəlaniblər.